Bəri gəl, Salur bəy, Salur göçəyi. Başımın bəxti, evimin taxtı, Xan atamın kürəkəni, Xanım anamın seviləni, Ata anamın verdiyi, Göz açaraq gördüyüm, Könül verib sevdiyim, İgid bəyim qazan. Qalxıb yerindən sən durdun, Oğlunla gözəl qara yallı qazlıq atını mindin. Boynu uzun vəhşi keyki vurub yıxdın, Sən atını yüklətdin, geri döndün. İki getdin, bir gəlirsən. Balam hanı? Qara dövranda tapdığım oğlum hanı? Təkcə bəyim görünmür, bağrım yanır. Asılan uçurum qayalardan qazan, oğlumu uçurdun mu? Talı sazın aslanına yedirtdin mi? Ağ əllərini qollarından sarıtdın mı? Kafirlər önündə qaçırtdın mı? Dört yanına baxdırdın mı? Dil damağını qurutdun mu? Qara gözdən acı yaşları axıtdın mı? Xanım ana, bəy ata deyib ağlattın mı? Oğul, oğul ay oğul, evimin dirəyi oğul, qarşı yatan qara dağın yüksəyi oğul, qaralıca gözlərimin işığı oğul, acı yellər əsmədən qazan, qulağım cingildiyir, sarımsaq otunu yemədən qazan, içim göynüyür, sarı ilan sancmadan ağ bədənim qalxır, şişir, qurumuşca sinəmdə südüm oynuyor, yalqızca oğlum görünmür, bağrım yanır. Yalnız oğul xəbərini qazan, söylə mənə, deməzsənsə, yana-yana qarğayaram qazan sənə. Qarğı nizə oyadanlar getdi gəldi, qızıl nizə oyadana, ya Rəb, nə oldu? Qaracıq ata minənlər getdi gəldi, bədəvi atlı bir oğula, ya Rəb, nə oldu? Nökər gəldi, naib gəldi, yalnız bir oğula, ya Rəb, nə oldu? Yalnız oğul xəbərini qazan, söylə mənə. Deməzsənsə, yana-yana qarğayaram sənə.